Azərbaycanda koronavirusa yoluxanların sayı daha da çoxalıb. Bununla bağlı operativ qərargah təcili məlumat yayıb. Məlumatda deyilir. Ölkəmizdə son sutkada koronavirus infeksiyasına 1448 yoluxma faktı qeydə alınıb. 847 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Analiz nümunələrinin müsbət çıxdığı 11 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxanların sayı 1265 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 13831 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyənləşdirmək üçün 10092 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, sosial məsafəni qorumağa və qapalı yerlərdə maska taxmağa çağırır.